Qəmbərov Şahin qələbə günündə, yəni 9 may 1976-cı ildə anadan olub, Bakı şəhərində azərbaycanlıdır. Azərbaycanlı Defis Talır. Belə bəli, bəli, bəli. Fəxr eləyirəm. Mən bir şey demədim. Sadəcə yazdım. Niyə işləmirsiniz indi hal-hazırda? Hal-hazırda deməli masaj fəaliyyətimi dayandırmışam. Yəni klienturam azdır. Açıq-saçıq müğənniləri masaj etməkdən nə edirsiniz? Məmnunluq duyursunuz? Bəli, bəli, bəli. Kimi masaj eləmisiniz? Müğənnilər qismət olmayıb hələlik, amma indi misal üçün Röya xanım olsaydı. Və siz ailəlisiniz axı, siz necə müğənnilərə masaj eləmək istəyirsiniz? Burada qeyri adı yoxdur axı. Sizin ailəniz hardadır? Hardadır? Bakıda. Bakıda yaşayırsınız. Siz bu formada hardan gəlirsiniz? İndi qoy mən sizə bir... Yox, siz hardan gəlirsiniz? Belə. Mən öz evimdən. Öz evinizdən gəlirsiniz. Torbanın içindəki nədir? Pişik. Yox, sadəcə olaraq bir eşki. Nə? Yoldaşım bir eşki qoyub mən üçün. Az bilirdim ki, çox çəkəcək. 6-dan buradayım. Səhər saat 6-dan buradasınız. Bakıdan gəlirsiniz, səhər 6-da gəlirsiniz. Niyə 6-da gəlmişsiniz? Fikirləşirdim ki, başa düşürəm. Mavzoleyə gəlmişsiniz. Biz məqsədim var axı. Canım, soyun da. Soyunum? Hə. Yox. Axıra qədər yox. Siz mənə sual verin ki, sən niyə belə geyinmisən? Xahiş edirəm. Əvvəlcə soyunun sonra deyərsiniz niyə belə geyinmisiniz? Biraz erotik. Başınızdakini də maksimum hara qədər soyuna bilərsiniz? Maksimum baxır nə üçün lazımdır. Müğənni gəlib onu masaj eləmək lazımdır. O vaxtı müğənni soyunur da mən soyunmuram. Bəs siz necə biraz bərabərlik olsun? Siz müğənnini versiniz, mən sizə göstərərəm necə başlayın. İndi siz niyə belə geyinmisiniz mən sizdən? Mənim məqsədim o idi ki... Diqqət çəkəsiniz. Yo, diqqət bilirsiniz. Heç kimin, misal üçün, mən bilirəm ki, ailəli adamam, çox çətinliyim, misal üçün, harasa düşmüşəm çətinliyə də, azdan çoxdan. Mənim duxum çatır belə geyinib bura gəlmək. İnanırsınız, hər üç oğlandan biri mənə belə baxırdı. Başa çoxdan belə geyinmək üçün. Niyə belə geyin? Xərəbdir bu. Belə geyinmək üçün duq lazımdır. Yəni soyunsa... Bacararsınızsa geyinin çıxın şəhərə. Bu cür.